Hacıqabulda ağır yol nəqliyyat hadisəsi zamanı 2 nəfər ölüb. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə Bakı-Qazax magistralının Hacıqabulu rayonunun giriş hissəsində qeydə alınıb. Belə ki, Xəzər markalı avtomobil idarə etməni itirərək yolun mühafizə səddinə çırpılıb. Nəticədə Cəbrayıl rayon sakini 1988-ci il təvəllüdlü Quliyeva sahibə Vaqif qızı və hələlik şəxsiyyəti məlum olmayan bir nəfər kişi hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.